Məhmədoğlu Günnurəddinova, ATV Xəbər. Əliyyat qəsəbəsində yaradılacaq azad ticarət zonası dünyanın bu cür məkanlarından heç də geri qalmayacaq. Sahibkarların işi xeyli asanlaşacaq, beynəlxalq yük daşınmalarında mövqeyimiz güclənəcək. İlin sonuna kimi Ələtdəki azad ticarət zonasının fəaliyyətə başlaması planlaşdırılır. Qarşıya böyük məqsədlər qoyulub. Ələti Dubai, Hong Kong, Şanxay, Singapur kimi dünya miqyaslı nəqliyyat və logistika mərkəzinə çevirmək. Bunun üçün sahibkarlara gömrük və vergi güzəştlərinin tətbiq edilməsi nəzərdə tutulub. Bundan başqa Ələt azad ticarət zonasına sərmayə qoyan şəxslər istehsal etdikləri məhsulları 1000 kilometr radiusda 130 milyon müştərinin istifadə etdiyi bazarlara çıxara biləcəklər. Həm sahibkara deyilir, güzəştli şərtlər var. Sahibkara deyilir, hüquqi rejim fərqlidir. Sahibkara deyilir, bütün nəqliyyat sistemlərinə çıxışım var. Yəni istehsal etdiyim məhsulu son məntəqəyə, son bazarlara çıxartmaq üçün həm dəniz nəqliyyatını, həm quru nəqliyyatı, həm dəmir yolu nəqliyyatından istifadə edə bilərsiniz. Bakı Dəniz Limanının ərazisində azad ticarət zonasının yaradılmasında əsas məqsəd ondan ibarətdir ki, şimal, cənub və şərq-qərb dəhlizləri ilə yüklər daşınarkən Bakı limanı bu marşrutlar üzərində sadəcə bir məntəqə rolunu oynamasın. Burada yüklər açılsın, istehsalat və emal prosesinə cəlb edilsin. Bununla da əlavə dəyər yaradılsın. 2040-cı ilə qədər azad ticarət zonasının Azərbaycan iqtisadiyyatına 57 milyard dollar qazanc gətirəcəyi proqnozlaşdırılır. Bakı Beynəlxalq Dəniz Ticarət Limanının Strateji Planlama və İnkişaf Departamentinin müdürü Xudayar Həsənlinin sözlərinə görə, Ələt azad ticarət zonasında fəaliyyət göstərəcək müəssisələrdə 60 mindən çox insan çalışacaq. Tikinti sektoruna töhfəsi olacaqdır, hansı ki burada yerli istehsal məhsullarından və yerli işçi qüvvəsindən, yerli əmək bazarından cəlb olunacaqdır, hansı bu ölkə iqtisadiyyatına bir ilkin töhfəsidir. Növbəti mərhələdə isə istehsal fəaliyyəti ilə artıq əlavə dəyər yaradan və istehsal sahəsinin fəaliyyəti isə birbaşa olaraq ölkə iqtisadiyyatına töhfə verəcəkdir. Qeyd edək ki, Ələt limanının ərazisi 450 hektardır. Bunun təxminən 115 hektarının azad ticarət zonası üçün istifadə edilməsi nəzərdə tutulur. Proqnozlara görə 2018-ci ilə qədər Ələt azad ticarət zonasına 1 milyard dollara yaxın investisiya cəlb oluna bilər. Səbuhi Turan, Vüqar Xanlarov, ATV Xəbər. İl ərzində 40 min konteyner və ümumilikdə 1 milyon ton yük. Azərbaycanla Gürcüstan arasında yük daşınmalarına dair əldə olunan razılaşmada bu həcmdə iş